Salam əziz izləyicilərimiz. Bu günləri müştərimizin mənzilindəyik. Gördüyünüz kimi, zəhmət olmasa mebelimizi götür. Gördüyünüz kimi bizim müştərimizin mənzilində yığdığımız şkaf polkalardan ibarət kitab polkalardır. Bu mebelimizdə istənilən, yəni gördüyünüz və ya görmədiyiniz hissələr hamısı MDF şpon materialından yığılıb. Bizim istər masamızın daxilində, fasad hissəsində olan bütün materiallar MDF şpon materialından yığılıb. Gördüyünüz kimi, yəni biz mebelimizdə olacaq bütün detallara fikir vermişik, hansı ki istənilən tərzdə mebelləri, yəni bu tərzdə yığmaq olar. Bu hissədən zəhmət göstər. Mexanizmlərimizi görün zəhmət olmasa, necə bir keyfiyyətli mexanizmlərdən istifadə eləmişik və artıq sözə ehtiyac yoxdur. Gördüyünüz kimi mebelimiz həqiqətən çox möhtəşəm çıxıb. İnşallah gələcək videolarımızda bundan daha çox gözəl mebelləri sizə təqdim edəcəyik. Çox sağ olun.